Hər bir bitkinin biz bilməsək də əhəmiyyətli faydaları var. Bəzən bitki əsaslı məhsullardan sadəcə yeməkləri dadlandırmaq üçün istifadə edirik. Ancaq orqanizmə hansı təsirləri etdiyini təəssüf ki, bilmirik. Elə bu bitkilərdən biri də sumaqdır. Sumaq mühüm faydaları ilə çox istehlak edilən bitkilər arasındadır. İbn Sina'nın Əl-Kanun Fit adlı kitabında da bəhs etdiyi sumaq mədə problemlərindən qaraciyər xəstəliklərinə, ağız yaralarından həzimsizliyə qədər bir çox xəstəliyi aradan qaldırır. Mütəmadi olaraq sumaq şirəsi içsəniz, orqanizmdə hansı dəyişikliklərin olacağını bilirsinizmi? Gəlin birlikdə öyrənək. Sumağın faydalarını keçməzdən əvvəl bu tip maraqlı və maarifləndirici videolardan xəbərdar olmaq üçün videonu bəyənməyi və kanala abunə olub bildirişləri aktiv etməyi unutmayın. Bizim mətbəximizdə də geniş istifadə edilən sumaq adətən kabab və soğan salatlarında çox istifadə olunur. Ən yüksək antioksidan tutumlu ədviyyat olan sumaq təkcə dadı ilə deyil, həm də müalicəvi xüsusiyyəti ilə də effektivdir. Özünə məxsus ətri olan sumaq bitkisinin şirəsi də çox faydalıdır. Sağlamlıq baxımından istehlak edilməsi lazım olan sumaq şirəsi alternativ tip sahəsində də tez-tez istifadə olunur. Qırmızı və ya tünd qırmızı rəngə sahib olduğu bilinən sumaq bir çox müxtəlif xəstəliklərə, xüsusilə bədəndəki iltihablara və həzm pozğunluğuna müsbət təsir edir. Qanda insulinin miqdarını tarazlaşdırır. Bu xüsusiyyəti sayəsində diabet və yüksək təzyiq xəstələrinin istehlak etməli olduğu qidalar sırasındadır. Antioksidan təsiri sayəsində yuxarı tənəffüs yolları xəstəlikləri zamanı birdən ortaya çıxan yüksək hərarəti salaraq beyin sağlamlığını qoruyur. Həftədə içilən bir stəkan sumaq şirəsi sinir sistemində deformasiyaya uğramış hüceyrələrin sayını azaltmaqla sağlam hüceyrələrin artmasına kömək edir. Həmçinin yorğunluq, stres və depressiya kimi xəstəliklərin riskini azaldır. Qida zəhərlənməsi zamanı sumaq ədviyyatını qaynadıb bir stəkan içmək faydalı olacaq. Bu, həm mədənizi, həm də bağırsaqlarınızı təmizləyir, sidik və defekasiya ilə zəhərlənməyə səbəb olan zərərli bakteriyaları yox edir. Sumaq şirəsi həzmi yaxşılaşdırdığına görə arıqlamaq üçün istifadə edilə bilər. Eyni zamanda gün ərzində yarım çay stəkanı içdiyiniz sumaq şirəsi də həzimsizlik və şişkinliyin qarşısını alır. Sumaq şirəsi hazırlamaq olduqca asandır və evdə asanlıqla hazırlana bilər. Sumaq şirəsinin hazırlanması üçün tələb olunan ingredientlər 2 xörək qaşığı sumaq, 1 litr su, 1 xörək qaşığı şəkərdir. Sumaq, su və şəkər qaba qoyulub qarışdırılır. Qarışıq aşağı istilikdə təxminən 15-20 dəqiqə qaynadılır. Qaynama prosesi başa çatdıqdan sonra qazan ocaqdan götürülür və qarışım süzgəc vasitəsilə süzülür. Süzülmüş sumaq şirəsi soymağa buraxılır. Soyduqdan sonra həftədə bir dəfə bu şirədən içmək faydalıdır. Sumaq və onun şirəsi yüksək miqdarda istehlak edildiyidə ürək bulanma və qusma kimi yan təsirlərə səbəb ola bilər. Buna görə də xüsusilə ilk dəfə istifadə edərkən az miqdarda istifadə etmək tövsiyə olunur. Bundan əlavə sumaqdan allergiyası olanlar istifadə etməməlidir. Beləcə, daha bir maraqlı və maarifləndirici videonun sonuna gəldik. Ümid edirəm ki, sizin üçün faydalı olmuşdur. Bu tip videolardan xəbərdar olmaq üçün videonu bəyənməyi və kanala abunə olub bildirişləri aktiv etməyi unutmayın. Sizinlə mən idim, Nuran Əsəd. Yenidən görüşmək ümidi ilə sağlıqla qalın, sağlam qalın.